Son dönəmlərin qalmaqal alovunda qovrulub. Adı tez-tez söz-söhbətlərdə hallanan müğənni Nazənin bu dəfə artıq çeynənib. Dadını duzunu itirmiş məsələlərdən danışmadı. Ailəsindən gözü dolusu görüb, nəvələrindən geninə boluna söhbət açan sənətçi hansı açıqlamaları verdi, indi biləcəksiniz. İşlərinin gəl-ha-gəl vaxtında nəvələrinə də vaxt ayırmağı bacaran müğənni Nazənin dövlətdə dəvə, övladda nəvə deyib onlardan ürək dolusu danışdı. Nəvəm dünyaya gəldi, iki nəvəm. Birinin adını Nazənin qoyduq, birinin adını atamın adı Rəhim qoymuşuq. İndi maşına oturacam, görüntülü yığacam. Hə, bu mənim qızımdır, bu mənim Nazımdır. Allah bir oynayır. İndi ona zəng vuranda danışmıram. Oğlum deyir, mama, sən danışma. Bir çox bilir, baxır-baxır, bax, and olsun Allaha. Baxır-baxır, mənə belə, aa, bir yaş üç aylıqdır, aa, yəni deyir də, mən də oxumuram, biraz keçir beləri. Yəni mənim anım. Sonra üçüncü dəfə yenə zəvvuru, beş də demirəm, artıq özü başlayır oynamağa, ay Allah. Ailəsinin və izləyicilərinin qarşısında baş aşağı olacaq heç nə etmədiyini dilə gətirən müğənni, hətta düşmənlərinə belə xoş gün arzuladı. Mən balalarımın qarşısında, ailəmin qarşısında, qardaşlarımın qarşısında, tamaşaçıların qarşısında və siz kameramanların və təbii ki, məndən müsahibə götürən bu gözəl qızımızın qarşısında yəni baş aşağı heç nə etməmişəm. O yüzden gözlərim belə yaxşı baxır, yaxşı görür, başım dikdir. Allah mənim düşmənlərimə var, düşmənim varsa. Onlara da deyirəm, Allah Allah gözəl gün arzulasın. Nə üçün? Gözəl günə başı qarışsa Nazənin yadına düşməyəcək. Amma pis gün olsa elə fırlanacaq, gələcək yapışacaq Nazənin. Müğənni Nazəninlə olan geniş müsahibəni bu bazar saat 13-də şou məkan verilişində izləyə bilərsiniz.